بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما أما بعد مهتلا الله دون أنك تستا خروج بازخ سوسيات və bəzi fəziletləri barədə danışdıq. Və dedik ki, oruc İslamın 5 əركanından biridir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub: "İslam 5 şey üzərində qurulub. Lə iləhə illallah, Məhəmmədur rasulullah." Yəni Allahdan başqa ibadətə layiq haqq məbud yoxdur və Məhəmməd onun elçisidir. Şahadətni gətirmək, namaz qılmaq, zəkat vermək, Ramazan orucu tutmaq və həcc etmək hədisi Buhari və Muslim rivayet etmişdir. Bu cür əzəmətli bir ibadəti Allahu Azzə və Cəllə boş yerə bizə vacib etməmişdir. Çünki o Həkim, yəni hikmət sahibidir və heç bir şeyi boş-boşuna yaratmır, boş-boşuna etmir. Rəbbimizin hər feilinin din Və şəriət buyurduğu hər bir şeyin hikməti vardır. Bizə bu hikmət məlum ola da bilər, olmaya da bilər. Allahın bizə əmr etdiyi hər bir şey hikmətə bağlıdır. Allahu Teala hikmət sahibidir. Və bizə vacib olan da onun əmrlərinə, əmrlərinin yerinə yetirmək və qadağa etdiklərindən uzaq durmaqdır. Hətta bu əmr və qadağaların hikmətini bilməsə belə. Və bu bizim üçün bir imtahandır. Rəbbimizin və peyğəmbərimizin sallallahu əleyhi və səlləm buyurduqlarına itaat edəcəyik, yoxsa ağlımızı onlardan önə çəkəcəyik. Günümüzdə bəzi insanlar peyda olaraq müsəlmanları dinlərindən uzaqlaşdırmağa Onları Quran və sünnəni tərk edərək ağıllarına tabe olmağa çağırırlar. Bəs görəsən kimin ağlına? Yəni kimin ağlına tabe olaq? Məğer insanların ağılları müxtəlif deyilmi? Allah Taala bizə Qurani-Kərimdə həmçinin peyğəmbərin (sallallahu alayhi və sallam) sünnəsində don zətinin yeməyi haram edir. Biz necə deyə bilərik ki, yox, əslində donuz əti halaldır. Sadəcə isti ölkədə xarab olur deyə və bədənə ziyan verir deyə Allah onu haram edib. Lakin soyuq ölkədə yemək olar. Yəni bu sadəcə bir misaldır. Bu və bu kimi şeyləri deyənlər Allah'a deyil, öz havalarına tabe olanlardır. Allah Taala buyurub: وَلَوْ اتَّبَعَ الْحَقُّ أَهْوَاءَهُمْ لَفَسَدَتِ السَّمَاوَاتُ وَالْأَرْضُ وَمَا فِيهِنَّ اير haq onların havalarına tabe olsaydı göylər, yer və onlarda olanlar fəsada vurayardı. El-Müminun surəsi 71-ci ayə. Abu Davud və digərlərinin rivayet etdiyi bir əsərdə Müminlərin əmiri Əli, rəziyallahu anhu, Allah ona razı olsun, belə demişdi. Diqqət eləyin. Əyər din rəylə osaid məshi xofun üstünə yox, altına çəkmək daha doğru olardı. Lakin mən peyğəmbəri sallallahu əleyhi və səlləm xofların üstünə məs çəkdiyini görmüşəm. Lakin mən peyğəmbərin qoflarının üstünə məzə çəkdiyini görmüşəm. Baxın, peyğəmbərin sallallahu əleyhi və səlləm səhabələri dini belə anlayırdılar. Ağıllarını dinə tabedirdilər. Dinin hər hansı bir məsələsində Allah Taala'nın hikməti onlara məlum olmayanda onu ağıllarına görə inkar etmirdilər. Nöqsanı Allahın dinində yox öz ağıllarında görürdülər. Onlar bizim üçün nə gözəl sələfdirlər. Əziz səlmənlər, gəlin haqqında danışdığımız şərəfli oruc ibadətinin bizə məlum olan bəzi hikmətlərinə nəzər salaq. Birincisi, orucun hikmətlərindən biri odur ki, oruc qulun öz sevdiyi şeyləri yeməyi, içməyi, həyat yoldaşı ilə yaxınlığı tərk edərək Rəbbinə yaxınlaşdığı bir ibadətdir. Bununla da qulun Allah'a iman, qulun Allah'a imanında sadiqliyi ona qulluğunun kamilliyi ona olan məhəbbətinin və ümidinin güclü olması ortaya çıxır. Çünki insan sevdiyi bir şeyi yalnız ondan daha çox sevdiyi başqa bir şey üçün tərk edir. Yəni insan bir şeyi sevirsə onu tərk etməz. Yalnız nə vaxt tərk edər? Bir daha çox sevdiyi bir şey olarsa, ona görə onu tərk edər. Və bu da onu bildirir ki, qul, oruç tutan qul Allah Taala'nı daha çox sevdiyinə görə təbiəti olaraq sevdiyi yeməyi, içməyi və s. istəkləmini tərk edir. Orucun hikmətlərindən ikincisi Oruç qulun təqvalı olması üçün bir səbəbdir. Allah Taala buyurur: Ya ayyuhal-ladhina amanu kutiba alaykumus-siyam kama kutiba alal-ladhina min qablikum la'allakum tattaqun. Ey iman gətirənlər, sizdən əvvəlkilərə olduğu kimi Sizə də oruc vacib edildi ki, bəlkə təqvalı olasınız. Təqva isə qulun Allahın əmrlərini yerinə yetirməsi və qadağalarından çəkinməsidir. Və bu ayədən bizə məlum olur ki, orucda əsas məqsəd təqvalı olmaqdır. Yəni oruc tutan kəsin orucunda əsas məqsədi, əsas hikməti onun Təqva sifətini qazanmasıdır, təqvalı olmasıdır. Həmçinin orucdu insan hər dəfə günah etmək istədikdə orucda olduğunu xatırlayır və niyyətindən əl çəkir. Bu da elə təqva deməkdir. Həmçinin orucun hikmətlərindən üçüncüsü qəlbin təfəkkür və zikr etmək üçün başqa şeylərdən boş olmasıdır. Yəni insan yeməyini, içməyini, şəhvətlərini tərk etdikdə, qalbi o şeylərlə artıq məşğul olmur. Allahı və onun ayələrini tədəbbür etməklə, düşünməklə, ibrət götürməklə, zikr etməklə məşğul olur. Çünki insan öz iştahını ödəməsi Yəni insanın öz iştahını ödəməsi onu qəflətə salır. Hətta qəlbini daş kimi bərk də edə bilər. Və onun haqqı görməyə kör edə bilər. Ona görə də peyğəmbər sallallahu əleyhi və səlləm yeməyi içməyi azaltmağa irşad edib. Bizi yeməyi içməyi azaltmağa yönəldib və belə buyurub. "Adəm övladı qarından daha şərli bir qab doldurmay Bu hadisi Tirmizi və başqaları rivayet edib və Tirmizi Həsən sahih deyib və Hakim sahih deyib. Sonra orucun hikmətlərindən dördüncüsü odur ki, varlı insan oruclu olarkən Allahın ona verdiyi varlılıq nemətinin qadrını bilir. Bir çox insanın ac susuz olduğu halda Allah ona yemək, içmək, evlənmək nemətlərini bəxş edir. Həmçinin varlık əs oruculu olduğu halda kasıbların halını da yaxşı başa düşür. Bu da onu kasıblara əl uzatmağa, səxavətli olmağa sövq edir. Ona görə də Buhari və Müslimdə rəvayət olunan hədisdə İbn Abbas radiyallahu anhuma belə deyir. Peyğəmbər sallallahu alayhi və sallam insanların ən səxavətlisi idi. Və onun ən çox səxavətli olduğu vaxt isə Ramazan ayı idi. Sonra orucun daha bir hikməti, 5-ci, nəfsə sahib çıxmaq, ona qalib gəlməyi öyrənmək. İnsan oruc olarkən nəfsinə sahib çıxmağı, nəfsinə qalib gəlməyi, onu haramlardan qorumağı onu yaxşı əməllərə yönəltməyi öyrənir. Çünki nəfs pisliyi əmr edəndir və onu boş bıraxsan səni halakə sürükləyər. sürükləyər. Və orucun hikmətlərindən altıncısı insan öz təkəbbürünü sındırır. İnsan oruç tutarkən öz təkəbbürünü sındırır. Çünki o tox olanda və istədiyi zaman yiyib içəndə ailəsi ilə yaxınlıq edə biləndə özünü bir növ zəfər çalmış kimi hiss edir və ona təkəbbür, özünərazılıq gəlir. Lakin oruclu olan kəs isə bunlardan bunu, yəni bu sadaladığımlarım ona haram olduğu üçün o özündən razılıq və təkəbbür ona üz vermir. Sonra orucun hikmətlərindən növbəti, yəni yeddincisidir. Odur ki, insan ac susuz olanda damarlar daralır. Və bu da o deməkdir ki, şeytanın yolları daralır. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm Buxari və Müslimdə keçən hədisdə buyurmuşdu ki, şeytan Adəm oğlunun damarlarında hərəkət edir. Buna görə də oruclu insan şeytanın, yəni oruclu insana şeytanın vəsvəsələri azalır və onun şəhvəti və qəzəbi də az olur. Hə피yəngbär sallallahu əleyhi və səlləm başqa bir hədisdə, yenə də Buxari və Müslimdə keçən hədisdə evlənə bilməyən cavanları nəyə yönəldir? Oruca yönəldir. Çünki oruc evlənə bilməyən bir cavanın şəhvətə qalib gəlməsində ona kömək edir və həmin hədisdə keçdiyi kimi sanki axdalamaqdır. Yəni burada axdalamaq deyəndə, yəni şəhvəti azaltmaqdan söhbət gedir. Yəni bir kəs əgər evlənə bilmirsə, o oruç tutur və oruc onun şəhvətini azaldır və şeytan da ona çox vəsvəsə verə bilmir. Sonra orucun hikmətlərdən, orucun hikmətlərindən orucun insan bədənində verdiyi tibbi faydadır. Yəni orucun hikmətlərindən biri də odur ki, onun insanın sağlamlığına çox böyük faydaları var. Və bunu hətta qeyr-müslmanlar da etiraf edir. Oruç tutmaq həzm sistemini yaxşılaşdırır, çünki həzm sistemi istirahət edir. Həmçinin insan bədənindən zərərli maddələr xariz olur və sائر bir çox faydaları var ki bunu ixtisas sahibi tibb ahli daha daha gözərlilər. Və bununla bu günkü dərsimiz də başa vurduq. Allah hər birimizi eşdi faydalanlardan etsin. Bizi Ramazanı ən gözəl şəkildə keçirməyə müvəffəq etsin. Subhanak Allahumma hamdlik eşhedü an la ilaha illa ant estəğfirukə və töbə ilək. Allahumma salli və səllim alə nabiyinə Muhamməd